Qara maska ilə kamufləj olunaraq mağazanın içərisində olan ödəmə terminalını talayıblar. Hadisə paytaxtın Yasamal rayonunda qeydə alınıb. Naməlum şəxs gecə saatlarında mağazalardan birinin qapısını dəmir metalla qırıb və içəridə yerləşən ödəmə terminalını talayaraq pul vəsaitini ələ keçirib. Keçirilən tədbirlərlə hadisəni törədən əvvəllər oğurluq cinayətlərinə görə məhkum olunan Turxan Mustafayev saxlanılıb, onun cinayət əməli ətrafda olan təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Hazırda faktla bağlı araşdırma davam edir.